əsrlərdir bəlalar görən doğma yurdumun. Saysız hesapsız şəhid verən doğma yurdumun. Adı dillərə əzbər, igidləri çoxdur çox. Onların oxşarı yox, onların bənzəri yox. Var əlbət hərəsinin gözü yaşlı qalanı. Onlara ağlayanı, onlar şəhid olanı. Bilirəm ki, hər biri sevib Azərbaycanı. Sevə-sevə vətənə qurban eləyib canı. Bugün yenə birini ibrət bilib özümə. Onu vəsf eləyərək başlayıram sözümə. 2001-ci il, mayın birinci günü. Yaza, bahara məxsus ayın birinci günü. Şaddır Rafail əmi, şaddır Aytəkin ana. Nəsib edib yaradan, igid gəlib dövrana. Oğul sahibidirlər, artıq Vasif adında. Hamı bir gün Vasifi saxlayacaq yadında. Övladı sevmək nədir, hər adam bilə bilməz. Bu iki valideynin ağlına gələ bilməz. Elə bir gün gələcək, Vasif çox seviləcək. Kim onu tanıyacaq, onu ibrət biləcək. Zaman keçir anban, çatır məktəb illəri. Qalıb xatirələrdə hər ötən fəsilləri. Hər bir fənni oxuyub, hər bir qiyməti əla. Onun zehni, savadı, qatıb ömrünə məna. Bitir məktəb illəri, keçir yenə bir zaman. Gedir hərbi xidmətə, mən deyən həmin cavan. Xüsusi təyinatlı qüvvələrin əskəri, bizim ana vətənə xidmət edəndən bəri. Əsl hərbiçi kimi, çata-çata hörmətə, hələ xəbərsizdir o, nə yazılıb qismətə. Vətən müharibəsi başladığı zamanda, olub döyüşə hazır Vasif adlı cavan da. Gücünü toparlayıb, əslən ağdamlı Vasif, düz 20 yaşında min arzu kamlı Vasif, yollanır döyüşlərə, düşməni məhv etməyə, tam qərarlı şəkildə Qarabağa getməyə. Füzulidə vuruşur, Cəbrayıldə vuruşur, bu yerlər azadlığa, o sevincə qovuşur. Döyüş gedir növbəti, Hadrut Şuşa yolunda, yenə silah əlində, yenə gücü qolunda. Dayanmadan, durmadan döyüşür Vasif Yaman. Ax, nə etmək olar, daha çatıb bu zaman. Şəhadətə qovuşur. Beləcə ali məqam, igid Vasifə haqdan olur dəyərli ənam. Şuşaya çatmadısa, cənnətə çatdı Vasif. Bu xəbəri eşidən gərək etməyə təəssüf. Sevimlimizdir bizim, dəyərlimizdir bizim, İgidimizdir bizim, hünərlimizdir bizim. Nahid, tanımağına şükr elə Vasifisən. Nahid, tanımağına şükr elə Vasifisən. Vasifləri əbədi sevəcək ana vətən. Vasifləri əbədi sevəcək ana vətən. Allah rəhmət eləsin.